Mənim sözüm sizə odur ki, indi hal-hazırda biraz operatorlarımız ekranı açacaqlar və görəcəksiniz ki, studiyamızın qonaqları var. Bax belə, bizim qonaqlarımız yaradıcı insanlardır və mənim çox dəyərli müəllimim, əməkdar artist Azad Şükürov bugün bizimlə bərabərdir. Salamlayıram sizi, həmçinin sizinlə bərabər bugün studiyamızın qonağı olan sənət aşiqlərini də salamlamaq istəyirəm. Sabahınız xeyirli olsun. Mədəniyyət kanalının səhər çağında sizin barədə o qədər məlumatlar vermişik ki, sizinlə bərabər həyəcan keçirmişik və xatırlatmaq istəyirəm ki, söhbət bizim üçüncü Ümum Respublika Xalq Teatrları müsabiqəsindən gedir və nəhayət ki, bu festivalımız yekunlaşdı. Qaliblərimiz var və əli dolu qaliblər diplomlarla və nəhayət ki, randaradam, daradaradadam, bax bu birinci yerin qalibinin gözəl bir mükafatıdır. Təbrik etmək istəyirik və indi bax, bu ətrafda biz sizinlə bərabər söhbətə başlayacaq. Qonaqlarımız isə... Qonaqlarımızı təqdim edim, Elnur. Deməli, Azad Şükürov hər birimizin sevimlisini biz təqdim etdik. Eyni zamanda Mədəniyyət Nazirliyinin Xalq Yaradıcılığı və Mədəni Marşrutun İnkişafı Şöbəsinin Xalq Yaradıcılığı sektorunun aparıcı məsləhətçisi Elgün Əliyev. Bəli ki, kubuqdan çox narahat idi, Elgün narahat olmayın. Və Şabran Xalq Teatrının rejissoru Cabir Əmrahov, Xalq Teatrının aktyorları Zəfər Məmmədov, Qulun Mövsimov, Günay Xanəliyeva, Nurlan Fərhadlı bugün bizim studiyamızın qonağıdır və biz qonaqlarıdır və biz onlarla bərabər verilişimizin bu çağında çox maraqlı söhbət aparacaq və istərdik ki, Azad mənim, bəlkə sizin özünüzlə başlayaq. Gəlin da belə edək, mən xırda bir arayış verəyim. Buyurun. Deməli, mart ayında, mart ayının 28-də bizim Mədəniyyət Nazirliyi bir sərəncam imzaladı ki, Respublika üzrə 3-cü Xalq Yaradıcılığı Festivalı keçirilsin. Bəli. Və bunun üçün təbii ki, bir müsiflər heyəti də yığışdı, təyin olundu. Bu bizim müsiflər heyətinin sədri Respublikamızın əməkdar artisti, rejissor Loğman Kərimov idi. Sonra Vüqar Məlim, Məmmədov, Elgün Əliyev, Gülnar Hacıyeva, Atababa, Hacıbaba Bəyov, Müsiflər Heyətinin üzvləri idilər. Və biz regionlarda olduq, uzun bir müddət çəkdi bu regionlarda, xalq teatrlarına baxdıq. Deyim ki, bilirsiniz, bu çox maraqlı, lazımlı və çox məqamında atılmış bir addım idi. Siz hamınız teatrla bağlı olan adamlarsınız. Bizim nə vaxt ki, xalq teatrlarımız güclü olub, onda çox yaxşı aktor axını gəlib bizim dövlət teatrlarımıza, həmi İncəsənət Universitetinə. Bütün bu məqsədlə, həmi də insanların asudə vaxtının səmərəli təşkil olunması üçün, ədəbiyyatımızın, mədəniyyətimizin inkişaf olunması məqsədi ilə bu xalq teatrları fəaliyyət göstərir və bu sərəncam da lap yerinə düşdü. Çünki inandıram sizi, biz regionlarda elə yaxşı kollektivlərə rast gəldik. Yeni istedadlar tatlı sözünüz üçün aşkarlar. Mən onların çoxsunu hətta istifadə edeyim, deyim ki, İncəsənət Universitetinə təhsil almağa dəvət elədim, aktyorluq şöbəsinə dəvət elədim. Və Mədəniyyət Nazirliyi xüsusi bir diqqətlə, xüsusi bir qayğı ilə bu müsabiqənin keçirilməsi üçün nə lazımdırsa hamısını elədi. Nazirliyin nümayəndələri də daimi bizi ilə bir yerdə idilər. Və müsabiqədə çox yaxşı kollektivlər çıxdı ortalığa. Mən onların bəzilərini burada qeyd eləmişəm, xüsusilə yer tutan. Məsələn, Mərdəkan Xalq Teatrı, sonra Zəqatala rayonunun Xalq Teatrı, Yevlaq rayonunun Xalq Teatrı, Şərur rayonunun Xalq Teatrı. Bax, bu cür, məsələn, Cəllabat rayonunun Xalq Teatrı, xüsusilə gözəl tamaşalar oynadılar. Bütün Xalq Teatrları yaxşı iştirak elədilər. Amma Şabran rayonunun Xalq Teatrı, deməli, İləs Əfəndiyevin Hökmdar və Qızı tamaşasını hazırlamışdılar. Həmi tamaşanın mövzusu, həmi tamaşada olan aktyor oyunu, həmi tamaşanın tərtibat işi, rəssam işi, musiqi tərtibatı xüsusi ilə bütövlükdə bütün bunların hamısını bir yerə cəmləyən tamaşanın rejissor işi müsiflər heyətini çox yaxşı qanı elədi. Ona görə də hamımız yekdilliklə belə qərara gəldik ki, birinci yeri qoy Şabran Xalq Teatrı tutsun. Biz təbrik edirik. Biz təbrik edirik və mən istərdim ki, Elgün müəllim, sizə müraciət edəyim ki, Mədəniyyət Nazirliyi olaraq artıq 3-cü Respublika Xalq Teatrları Festivalı keçirildi və biz də qonaq etmişdik. Qonaq idilər, studiyamızın qonaq idi. Maraqlı söhbətimiz də olunmuşdu, hansı ki bu layihə artıq başlayarkən və indi mən istərdim ki, sizə belə bir sualla müraciət edəyim ki, bu festival baş tutdu mu?
nələr qazandıq? Mədəniyyət Nazirliyi olaraq bu layihəni təqdim etməkdə hansı uğurları əldə etdik? Xeyir olsun. Azad müəllim bir yaradıcı insan kimi qeyd elədi yaradıcı uğurlar məsələsini. Təbii ki, mən də qısa bir məlumat vermək istəyərdim ki, bu artıq 3-cü Respublika Xalq Teatrları Festivalıdır. Buna qədər 2008-ci ildə birinci keçirilmişdi. 2017-ci ildə biz o ənənəni bərpa elədik və Mədəniyyət Nazirliyində Azərbaycan Xalq Yaradıcılığının 2019-2023-cü illər üzrə inkişafına dair strateji fəaliyyət planı hazırlanıb. Həmin fəaliyyət planının bir bölməsi də məhz xalq teatrlarının növbəti 5 ildə inkişafı növbəti 5 ildə onların dəstəklənməsinə həsr edilib. Festival da həmin strateji fəaliyyət planının demək müddəalarına əsasən həm də bu bir ənənə ənənənin bərpasına əsasən keçirildi. Bu ilki festivalın bir fərqli cəhəti də var idi ki, biz artıq demək xalq teatrlarının gələcək perspektivlərini müəyyənləşdirməsi üçün elmi metodiki məsələləri də gündəmə gətirdik və 1-ci Respublika Xalq Teatrları konfransı keçirildi. Həmin konfransda da müxtəlif elm adamları, sənət adamları dəvət olundu və yekun rəylər artıq nazirliyin rəhbərliyinə demək təqdim olunubdur ki, gələcək inkişaf üçün hansı məsələlər öndə durursa, hansı problemlər varsa onları həll eləyək. Biz çox böyük əminliklə deyə bilərik ki, bu festival baş tutdu və seçilmiş kollektivlər, seçilmiş insanlar, Azad müəllim də qeyd elədi, onlardan hətta müxtəlif mədəniyyət sahəsində təhsil ocaqlarına dəvət olunanlar oldu, mükafatlandırılanlar oldular və bir cəhət də var ki, onların bu festival halında demək ki, çıxışı regionlarda böyük coşqu ilə qarşılanır. Biz regionlarda olanda çox gördük ki, əhali insanlar necə maraqlıdırlar teatra, teatr sənətinə və həvəskar insanların, bunların içində bilirsiniz ki, xalq teatrlarında peşəkar aktyorlar çox az olur. Onlar əsasən həvəskarlardan ibarətdir və əksəri mədəniyyət sahəsində və digər sahələrdə işləyən digər sahələrdə çiringəri var, sürücüsü var və s. və onların özlərinin həvəskar yaradıcılarını inkişaf etmək üçün böyük bizə imkan yarandı və şadıq ki, bu festivalla mədəniyyətimizə töhfələr bəxş eləməyə. Təşəkkürlərimizi bildirmək istəyirik. Bu fikirlərlə çıxış etdiniz və biz nəhayət ki, son olaraq qaliblərinizi gördük studiyamızda və biz sizi təbrik eləmək istəyirik və ümumiyyətlə bilirik ki, bu layihənin əsas məqsədlərindən biri də gənc istedadları üzə çıxarmaq və onları düzgün təhsil ocaqlarına yönləndirmək və bu təhsil ocaqlarından sonra dövlət teatrlarına yönləndirmək və gələcəkdə də sizi Azərbaycanın gözəl sənətkarları olaraq yetişdirməkdir. Və Şabran rayonundan qalib olmağınız münasibətlə sizi təbrik etmək istəyirəm. Bu, böyük bir uğurdur. Əgər nəzərə alsaq ki, Azərbaycan Respublikasının bir çox regionlarından burada bu müsabiqədə iştirak edirdilər və böyük maraq var idi, axın var idi. Amma burada qalib siz oldunuz. Mən istərdim sizi ilə söhbətimizə davam etdirək. Sabahınız xeyirli olsun. Ümumiyyətlə, qalib gələcəyinizi güman eləyirdinizmi? Mən uşaqlara, yəni bir ildir bu teatr açılıb. Yəni xalq teatr. Bir ildir. Keçən il 2018-ci il iyun ayında təsis olundu bu teatr, xalq teatr kimi. Dərnək kimi fəaliyyət göstərirdi. Mən bu tamaşa ilə tamaşanı başladım. İlyas Əfəndiyevin Hökmdar və Qızı. Əsər böyük əsərdir. Yəni onu mən elə bir qüvvə yoxdur ki, onu hazırlayayım. Böyük şəhər teatrlarında da kifayət qədər tamaşa qoyulur. Ona görə mən onu yığcamlaşdırdım. Azad müəllim bilir, onu bir saatlıq səviyyəyə gətirdim, çıxartdım və uşaqlara dedim, tamaşa hazır olandan sonra. Bu il qalib bizik. Mən bunu uşaqlar inkar eləməz, yəni dedim. Çox sağ olsun, kollektiv də gözəl kollektivdir. Gördüyünüz bu uşaqlar, bayaq dedim, Qulu Mövsümov, o kənarda oturan, İbrahim xanı rolünü ifa edən, 7-ci sinifdə oxuyandan mənim yanımdadır. Aynı, yəni bugün heç də profesional aktyordan geri qalan aktyordur. Təməllərini yaxşı qoymuşsunuz. Yəni ki, çox gözəl imkanları var. O aktyorun çox gözəl. Həm komediya tərəf, həm faciə, dram. Bizim də qarşıda planlarımız var. İndi hazırlaşırıq bir komediya. İsim Əlikzadənin subaylarınızdan görəsək. Ay, nə gözəl, nə gözəl. Bəxtiyar Vahabzadənin Darağacı. Bəli. İlyas Əfəndiyevin Hökmdar qızı. Bu tamaşalar, yəni mənim planımdadır, kollektivlə bir yerdə. Yəqin ki, yaxşı olacaq. Bəli, mən sizə də kollektivi təbrik edirəm. Artıq siz ilk uğurlarınızı qazanmışsınız və yaxşı olacağından da əminik. Buyurun.
Və istərdik ki, elə Cavid müəllim icazənizlə, Azad müəllim elə biz aktyor heyətində icazəsi ilə bir musiqiyə keçid alaq, bir musiqi dinləyək, gözümüz könlümüz xoş olsun, ondan sonra söhbətimizi davam etdirəcək. Çox sağ olun. Malik Həsənov Muğam müsabiqəsinin iştirakçısı bizə gözəl ifalarından birini təqdim etsin.